Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bu videomda asanlıqla hazırlaya biləcəyiniz bir güldanı sizinlə paylaşacağım. Materialları çox sadədir. Bizə bunun üçün kağız çubuqlar lazım olacaq və bəzəmək üçün həsir ipdən istifadə edəcəm. Kağız çubuqları mən marketdən əldə elədim. Bir qutuda 25 ədəd olur, amma kardonun ölçüsünə görə çatmaya bilər. Mən də 2 qutudan, yəni 2 paçkadan istifadə elədim. Çünki 25 ədəd kağız azlıq elədi. Yəni, ya istəsəz 2 ədəd eyni dekorlu kağız alın və yaxud da 2 müxtəlif kağızları qarışdıra bilərsiniz. Yəni, bütün çubuqların rəngi eyni olmaya bilər. Elə olduqda daha gözəl görünür. İlk öncə çubuqların uzunluğunu ölçdüm ki, güldanın ölçüsün. Onlara görə ayarlayacağım. Daha sonra isə alt hissə üçün kardon kəsirik. Güldanın ağız hissəsinə istəsəz atlas lint, yaxud parça, sadə kağızla yapışdıra bilərsiniz. Əsas odur ki, kardon görünməsin, yəni üst hissəsi daha səliqəli görünsün. Daha sonra çubuqları yapışdırmağa başlayacağım. Çubuq deməyək, daha doğrusu kardon borucuqdur bunlar. Qıda məhsullarında, şirniyyatlarda da istifadə olunur. İstəsə sona qədər eyni çubuqla davam edə bilərsiniz, yaxud da belə ara hissələrə fərqli formada çubuq yapışdıra bilərsiniz. Bu hissəni tam bərabərləşdirmək də olar, yəni kəsmək də olar. Mən həmin hissəni iplə örtəcəm, yəni həsir iplə örtəcəm. Həm alt hissəyə, həm üst hissəyə eyni formada 2 cərgə həsir ip yapışdıracağım. Dekorumuz hazırdır. İstəsəz güldan kimi istifadə edə bilərsiniz, yaxud qələm qabı kimi də istifadə eləmək olar. Bizi izlədiyiniz üçün təşəkkürlər. Sağ olun. Növbəti videolarda görüşənə dək.